son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Mən dəfələrlə demişəm ki, Dağlıq Qarabağda yaşayanların hamısı orada sülh və ləyaqət içində yaşamağa davam edəcəklər. Baku WS xəbər verir ki, bu sözləri Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev İtaliyanın Replika qəzetinə müsahibəsi zamanı bildirib. Prezident vurğulayıb ki, ermənilər bizim vətəndaşlarımızdır. Azərbaycanın müxtəlif yerlərində, əsasən də Bakıda minlərlə erməni yaşayır. Dağlıq Qarabağda yaşayan ermənilər əmin ola bilərlər ki, onların təhlükəsizliyi təmin ediləcək, onların maddi vəziyyəti daha yaxşı olacaq və onlar bugün Dağlıq Qarabağdakı xunta rejiminin baskısı altında olduğundan daha yaxşı həyat sürəcəklər. Cəbhənin Ağdərə istiqamətində döyüşlərdə iştirak edən Ermənistan Silahlı Qüvvələrinin 5-ci Dağatçı Alayının bölmələrinə vurulan atəş zərbəsi ilə xeyli sayda şəxsiyyət məhv edilib və döyüş texnikası sıradan çıxarılıb. Bu barədə Yeni Sabahda Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətindən bildirilib. UAZ markalı avtomobilin sıradan çıxarılması nəticəsində məhv edilən şəxsiyyət arasında hərbi hissənin zabiti kapitan Ando Qriqoryan da olub. Ermənistan Silahlı Qüvvələri Azərbaycanın işğal olunmuş Ağdam rayonunun kəndlərini ağır artilleriya atəşinə tutur. Ermənistan Xarici İşlər Nazirliyinin verdiyi açıqlamada Azərbaycan mülkü vətəndaşlarına qarşı yeni hərbi cinayətlər üçün zəmin hazırlıqları açıq-aşkar görünürdü. Baku WS reportaj istinadən xəbər verir ki, bu sözləri Prezident Köməkçisi Prezident Administrasiyasının Xarici Siyasət Məsələlər Şöbəsinin müdiri Hikmət Hacıyev özünün Twitterdəki səhifəsində yazıb. Öz ərazi bütövlüyünü bərpa etmək Azərbaycanın haqqıdır. Redaktor Azın məlumatına görə bunu İran Prezidenti Həsən Ruhani Nazirlər Kabinetinin iclasında deyib. Həsən Ruhaninin sözlərinə görə İranın Xarici İşlər Nazirliyi bununla əlaqədar öz planını Azərbaycan, Ermənistan, Türkiyə və Rusiya təklif edib. Prezident əlavə edib ki, İran bu planını qarşı durmalara son qoyacağını və sülh ilə nəticələnəcəyini ümid edir. Şəki şəhərinin və rayonun Kiş kəndinin giriş çıxışlarında polis postları qurulub. Baku WS reportaj istinadən xəbər verir ki, postlarda polis əməkdaşları və daxili qoşunların əsgərləri xidmət aparır. Şəhərə daxil olan avtomobillər yoxlanılır. Avtomobillər saxlanılarkən sürücülərlə maarifləndirici söhbətlər aparılır. Onların diqqətinə tipi maskadan istifadənin vacibliyi çatdırılıb. Onlara bildirilib ki, görülən tədbirlər dünyanı bürüyən və Azərbaycandan da yan keçməyən pandemiyanın qarşısına alınması məqsədi daşıyır. Qaydaları pozanlar isə barələrində qanuna uyğun tədbirlər görülür. Qeyd edək ki, ölkəmizin bir neçə şəhər və rayonunda karantin rejimi tətbiq edilir. Putinlə Paşinyan demək olar ki, hər gün danışırlar. Yeni Sabah xəbər verir ki, bu barədə Ermənistanın baş naziri Nikol Paşinyanın mətbuat katibi Mani Gevorgyan söyləyib. Onun sözlərinə görə, danışıqlarda Qarabağda yaranmış vəziyyət və s. müzakirələr edilir. Xatırladaq ki, Paşinyan son bir neçə gündə 5 dəfə Putinlə danışıb. Ermənistan Silahlı Qüvvələrinin ötən güncü Azərbaycan ordusu Polkovnik Hafiz Ağayev öldürülməsi ilə bağlı yaydıqları xəbər növbəti yalan məlumatdır. Yeni Sabah Müdafiə Nazirliyinə istinadən xəbər verir ki, Polkovnik Hafiz Ağayevin səhhəti yaxşıdır və hazırda xidmətini davam etdirir. Beləliklə, ermənilərin yaydığı bu cəfəngiyyat da Pek News-dan başqa bir şey deyil. Azərbaycanın Baş Prokurorluğu Ermənistanın Azərbaycan mülki əhalisinə qarşı hücumları ilə bağlı yeni məlumat yayıb. Qurumun mətbuat xidmətindən Yeni Sabaha verilən məlumata görə, Ermənistan Silahlı Qüvvələrinin hücumları nəticəsində sentyabrın 27-sindən indiyədək 91 mülki şəxs qətilə yetirilib, 405 nəfər isə yaralanıb. Yarasız vəziyyətdə düşmüş mülki obyektlərin sayı 500, çox mənzilli yaşayış binalarının sayı 98, yaşayış evlərinin sayı isə 2734-dir.
Akşam evdeydim. Dostlardan biri zəng etdi ki, internetdə bir sualın şəkli yayılıb. Ürəyim düşdü, nə şəkil, nə foto deyə soruşdum. Dedilər ki, qorxma, salamatlıqdır. Bütün Azərbaycan sənin oğlundan danışır. Baku WS xəbər verir ki, bunun son günlər fotosu bütün sosial şəbəkələr saytlarını bəzəyən topçu əsgərimizin atası İslam Şahkərimov lentazı açıqlamasında deyib. Vüsal İslamoğlu Şahkərimov 2001-ci il iyulun 29-da Asmalız rayonunun Qusarçay kəndində anadan olub. Orta təhsilini eyni kənddə şəhid Arif Məmmədov adına orta məktəbdə alıb. Məktəbdə çox yaxşı oxuyurdu, nizamlı uşaq idi, həm də çox sakit tərbiyəli. Orta məktəbi bitirəndən sonra sənədlərini ali məktəbə verdi, amma ödənişliyə düşdü. Düzü imkanımız olmadı onu oxudmağa. Elə özü də dedi ki, əsgər gedim gəlim, pulsuza düşüb oxuyacam, atası bildirib. Qürurlu ata deyib ki, Vüsalın fotosunu ona göstərəndə göz yaşlarını saxlaya bilməyib. Dedim, qurban olum sənə, sən necə böyümüsən ki, xəbərim olmayıb. Qəhrəman balam, dedim telefonu qucaqlayıb öpdüm. Mən fəxr edirəm ki, belə bir oğlu böyütmüşəm. Şükürlər olsun ki, belə oğullarımız sayəsində. Əsgərlərimiz erməniləri iti qovan kimi qovub çıxarırlar işğal olunmuş kəndlərimizdən. Qoy qısa müddətdə qələbəmizlə bitsin müharibə. Bütün oğullarımız salamat qayıtsın. Rusiya Dağlıq Qarabağda münaqişənin sona çatması üçün özündən asılı olan hər şeyi edir və edəcək. Yeni Sabahs xəbər verir ki, bunu Rusiya Prezidenti Vladimir Putin dini birliklərin nümayəndələri ilə görüşdə deyib. Bilirsiniz ki, Rusiya Cənubi Qafqazdakı münaqişənin tez bir zamanda bitməsi, insanların həyatını qorunub saxlanması üçün özündən asılı olan hər şeyi edir. Qarabağdakı münaqişədə tərəflərin qarşılarına qoyduğu məqsədlərə sülh yolu ilə də nail olmaq olar. Bütün hallarda biz həm Ermənistanla, həm də Azərbaycanla təməsdayıq. Ümid edirəm ki, biz regionda yaşayan bütün insanları qani edəcək nəticəyə nail olacağıq, deyə Rusiya Prezidenti vurğulayıb. Şuşa-Laçın yolu mülki əhali üçün bağlanıb. Yeni Sabahs xəbər verir ki, bu barədə erməni mənbələri məlumat yayıb. Məlumatda aydın olur ki, hazırda döyüşlər Şuşa yaxınlığında gedir. Ermənilər Şuşa-Laçın yolunu mülki əhalinin üzünə bağlaması onların bölgəni tərk etməsinin qarşısını almaq məqsədi daşıyır. Ermənistan müharibə başlayandan mülki əhalinin Dağlıq Qarabağı tərk etməsinə imkan vermir. Bu İrəvan Azərbaycan ordusunu mülki əhalini hədəfə almaqla ittiham etmək üçün gərəkdir. Hətta bəzi məlumatlarda bildirilir ki, ermənilər hərbi texnikalarını mülki əhalinin sıx yaşadığı ərazilərə yerləşdirir. Bununla da mülki əhalini faktiki qurbana çevrilirlər.